Salam dəyərli izləyicilər, əziz kanalımızın abunəçiləri, növbəti bir mənzildə hamınızı salamlayırıq. Bugün Yeni Yasamalıda Albalı Uşaq Bağçasının yaxınlığında 17 mərtəbəli binanın 7-ci mərtəbəsində qanuni 3 otaq, 135 kvadrat ümumi sahəyə malik, yeni təmir olmuş və təmirdən sonra yaşayış olmayan bir mənzili sizlərə çəkib təqdim edəcəm. Mənzil ev sahibi öz üçün təmir edib, yəni alıb satan təmir deyil. Burada mənzilimizin giriş qapısı yerləşir. Giriş qapıdan mənzilə daxil olduq. Sol hissədə qardrob yığmaq üçün ayrılmış zolaq sistemi mövcuddur və belə bir dəhliz hissə var. Sanitar qovşaqları yerləşir sağ hissədə. Mən soldan doğru olaraq mən sizə mənzili təqdim edəcəm. Döşəmə qranit mərmər və istifoldan ibarətdir. Mənzildə qaz suşiq təminatı daimdir, sənət qutça çıxarışdır. Burada mənzilin kvadrat ölçüyə malik geniş bir qonaq otağı yerləşir və qonaq otağı boyunca geniş bir eyvan mövcuddur. İstədiyiniz əşyanı bura rahatlıqla yerləşdirə bilərsiniz. 40 kvadrata yaxın belə bir zalı var mənzilimizin. Baxın, belə bir gözəl zal hissəsi var. 135 kvadrat ümumi sahə, 17 mərtəbəli binanın 7-ci mərtəbəsi. Təmir zamanı bahalı və keyfiyyətli materiallardan istifadə olunub. Qaz, su, işıq təminatı fasiləsizdir. Sənəd kupça çıxarışdır. Keçək sol hissəyə, soldan sağa doğru olaraq göstərəcəm. Burada mənzilin uşaq yataq otağı yerləşir. Belə bir geniş, aralı uşaq yataq otağı var. Ev çox işıqlı evdir. Yəni, aralı evdir, ürəkçən evdir. Burada uşaq yataq otağı yerləşir. Mənzilin qarşısı da açıqdır, görürsünüz. Xocasən gölü, Xocasən istiqamətinə baxışı var. Dənizə qədər ömürlük görüntüsü var. Baxın, dənizə qədər görüntüsü mövcuddur. Uşaq yataq otağı sizləri təqdim elədir. Burada əsas yataq otağı olan valideyn yataq otağı yerləşir və valideyn yataq otağından eyvana çıxışı da var. Mən eyvana çıxa bilməyəcəm, çünki uzun müddətdir mənzildə yaşayış yoxdur və təmizlənmə yoxdur. Mənzildə heç yaşayış da olmayıb. Cənub-qərb istiqamətinə baxdığı üçün mənzil günortadan sonra gün işıqı ilə təmin olunur. Burada isə mənzilin mətbəx hissəsi yerləşir. Belə bir gözəl mətbəx hissəmiz var. Döşəmə qranit mərmər və istifoldan ibarətdir. Və mətbəxdən az önce göstərdiyim eyvana çıxış var. Mənzildə istilik sistemi kombidir. Alan şəxs mənzildə yalnız mətbəxi tamamlayacaq, bir də divara aboy vuracaq. Mətbəxin aboyu yoxdur, yəni hal-hazırda, yəni vurmuyor, tam hazır vəziyyətə gətirilib. Ancaq aboydan istifadə olunmayıb mətbəxdə. Belə bir geniş mənzil təqdim edirik sizə, izləyicilərimiz. Instagram, TikTok, YouTube kanalımızda abunə olaraq dəstək ola bilərsiniz. Eviniz olsun adı ilə hər üç sosial şəbəkədə fəaliyyət göstəririk. Burada mənzilin hamam otağı yerləşir. Döşəmə istifoldan ibarətdir. Burada isə mənzilin tualet hissəsi yerləşir. Keçək mənzil haqqında ümumi məlumatı və qiyməti sizlərə deyəcəm. Mənzil Yasamal rayonu, Yeni Yasamal qəsəbəsi, Əsəd Əhmədov küçəsi. Albalı Uşaq Bağçasının yaxınlığında 17 mərtəbəli binanın 7-ci mərtəbəsində qanuni 3 otaq, 135 kvadrat ümumi sahəyə malik kupçalı bir mənzili sizlərə çəkib təqdim etdim. Mənzilin qiyməti 212 min manat başlanğıc qiymətdir. Real alıcıya cüzi endirim olunacaq. Daha dolu və ətraflı məlumat üçün qeyd olunan nömrələrə əlaqə saxlaya bilər. Mənzilə əyani şəkildə baxa bilərsiniz. Mənzil haqqında bu qədər. Növbət çəkilişdə və mənzildə görüşənədək Allah alana və satana xeyir versin.